Allahümme salli ala Muhammed ve Ali Muhammed. Bismillahirrahmanirrahim. Her vaxtınız xeyirli olsun. Allah'ın salamı, rəhməti, bərəkəti olsun sizlere. Əziz ve hürmetli İntiraz Televiziyasının tamaşaçıları, imsaka doğru verişini izleyirsiniz. Bu mübarək günlərdə etdiyiniz dualar qəbul olsun. Allah qəbul eləsin dualarınızı, ibadətlərinizi qəbul eləsin, itaətləriniz qəbul olsun. Bildiğiniz kimi, əhya saxlayır xalqımız, müsəlmanlar bu gecələrdə əhya saxlayırlar, ibadət edirlər, itaət edirlər, dualar edirlər. Allah bütün müsəlmanların etdiyi duaları, ibadətləri qəbul eləsin və bugünkü verişimizdə elə bu gecələrin söhbətlərini, Qədir gecəsi haqqında ümumiyyətlə, Mövlamız Əmir-əl-Müminin əleyhissalam haqqında yenə də söhbət açacağıq. Dəyərli qonaqlarımı sizə təqdim etmək istəyirəm. İlahiyyatçı Elnur Yusifov bizim verişimizdədir. Dəyərli Hacı salam deyirəm, sizi xoş gəlmişsiniz. Əleykum salam, çox sağ olun. Mən də həm sizi, Oktay müəllim, həm bizim əziz və dəyərli ekran arxasında əyləşən Azərbaycan xalqını, müsəlman bacı qardaşlarımızı öz həmimi salamı çatdırıram. Allah Taala'dan bu gözəl gecələrdə, min aydan üstün gecələrdə Azərbaycan xalqımıza inşallah bu gecənin fəzilətini dərk eləməyə Allahdan arzu edirəm. Allah razı olsun, çox sağ olun Nur müəllim. Və digər bir qonağım da gözəl qarimiz səsini dinlədiyi Quran-ı Kerimlə ayələr qirayət elədi. Çox gözəl bir qarimiz. Eyni zamanda özü də ilahiyyatçıdır, dini təhsil olan bir qaridir, dəyərli bir insandır. İlk dəfə bizim verişimizdə olur və bundan sonra çalışacağıq, həmişə onu dəvət edək. Elvin Sadıqov bizim verişimizdədir. Elvin müəllim, salam deyirəm, sizi də xoş gördük. Bismillahirrahmanirrahim. Aleykum salam və rəhmətullah. Mən də sizləri salamlayıram. Sizləri və Azərbaycan xalqımızı və xüsusən sizin kollektivinizə salamlayıram və Hacı Elnur qardaşımın salamlarına qoşulub bu mübarək Ramazan ayının dualarını eyni zamanda xalqımıza Allah Taala'dan nəsib olsun diləyirəm, istəyirəm və Allah həmişə xalqımız Allah Taala'nın nəzəri altında olsun inşallah. Amin. Allah hamının orzularını da qəbul etsin. Çox sağ olun. Allah razı olsun. Minnətdaram dualarınızı Allah qəbul eləsin. Və bundan sonra ümid edirik ki, həmişə daim verişimizdə, verişlərimizdə iştirak edəsiniz. Bizim Ramazan ayına qədər davam edən bu Şura Quran evində fikrimiz var idi. Siz gələsiniz, amma nəsib olmadı. Amma bu Ramazan, mübarək Ramazan ayından sonra yenidən bu Şura Quran evi öz fəaliyyətini başlayacaq, davam etdirəcək. İnşallah. İnşallah ki, orada da yenə də gözəl səsinizdən və eyni zamanda elminizdən bəhrələnərik inşallah. Hacı, bu mübarək gecələrlə bağlı, ümumiyyətlə bu mübarək gecələrin gecədir əslində, mübarək gecədir, amma biz hədislərə, rivayətlərə əsasən istəyirik ki, hər gecəni mübarək edək, yəni onu dərk etmək üçün əsas Qədir gecəsini. Elə mübarək gecələr deyirik, Qədir gecələri deyirik. Əslində bir Qədir gecəsi bir gecədir. Bəli. Bu mübarək gecələr haqqında, ümumiyyətlə əməlləri haqqında və təbii ki, bu gecənin şəhidi İmam Əli əleyhissalam haqqında sizdən eşitmək istərdim. İnşallah. Çox sağ olun, əvvəl dəvətinizə görə Allah sizi sayısın, Allah sizi əziz eləsin. Bu gecə haqqında şablon da olsa bu söz, həmişə biz deyirik imamlarımız haqqında, məsullarımız haqqında, Peyğəmbər haqqında, Fatimə Zəhra sallallahu əleyhə haqqında danışanda şablon da olsa deyirik ki, biz kimik ki, onları vəsf eləyə, onları Allah vəsf eləyir. Həqiqətən də belədir, çox acizik biz onları vəsf eləməyə və yaxud bu gecəni, bu mübarək gecəni vəsfində çox acizik. Qədir gecələrinin ən mühüm əməllərindən biri bizim əziz məsumlarımız çox təkid ediblər bu məsələyə və Qur'an-ı Kerimin ümumilikdə nəinki ancaq Qədir gecəsində Qur'an-ı Kerim ümumilikdə bu məsələyə çox toxunur və məsumlarımız da Qur'ana isnadən buyururlar ki, bu gecələrdə ən çox edilən iş bu gecələri elmi məclisə çevirin. Elmi məclis qurun bu gecələrdə, elmi məclis.
siz dikkat edin, her gecelerde, neyinki mübarek Ramazan ayında, neyinki Qədir gecelerinde, ümumiyyətlə, her bir gecelerin özünün xüsusi əməlləri qeyd olun. Mifatül Cənan kitabında, müxtəlif dua kitablarında zikirlər var, duaları var, namazları var. Düzdür, bunlar hamısı öz yerində. Amma heç birində elm qədər, elmə münasibət qədər təkid olunmuyor. Çox təkid olunub ki, bu gecələri, belə gecələri elmə həsr edeyim. Hətta bizim tarixə də baxanda görsən ki, Peyğəmbərimizin məsələn məscidə daxil oldu, oxuyuruq da. Məscidə daxil oldu, Peyğəmbər gördü, iki dəstə var, biri ibadətlə məşğuldur, zikir, dua, digəri cavanlar əyləşib, elmlə məşğuldur, Peyğəmbər gəldi, onların yanında əyləşdi. İnsan nə qədər öz mərifətini, insan nə qədər öz elmini artırsa, bu gecələrdə və bu məsələlərə daha çox diqqət eləsə, mənəvi məsələlərdən əldə elədiklərindən daha çox məsələlərə sahib olar, əməllərə sahib olar. Biz elə gəlir ki, bu gecələrdə ancaq namaz qılmalıyıq, vəssalam. Oyaq qaldıq, namaz qıldıq. Hətta mənim yadıma gəlir, biz hələ özümüz uşaq olanda, biz elə bilirdik ki, bu gecədə ancaq oyaq qalmaqdır. Üzr istəyirəm, tum çırtda, seriala bax, o vaxt serial yox idi indiki kimi. Yəni, televizora bax, kinoya bax, başı qarşıdır, ancaq oyaq qal. Belə düşünürdük. Yəni, o dərəcədə bilmirdik. Bugün də cəmaatımız elə bilir ki, ancaq oyaq qalmaq və yaxud da çox həddin, belə deyim də, dərindən biləndə elə bilir ki, ancaq namaz qılmaq, zikir eləmək. Əladır, bunlar hamısı gözəl, hamısı yerində təkid olunub bu məsələlərə də xüsusi namazları var. 100 rükət namaz qıl. Və yaxud da buyururlar alimlərimiz ki, o 100 rükət namaz ki, müstəhəb namazdır, onun yerinə qəza namazların varsa, qəza namazları qıl. Və yaxud da ki, zikirlər var, Əstəğfirullah, Rabbi və Ətubu ilə 70 dəfə, Əstəğfirullah və Səlihu Təvbə və s. və ləxir. Bunlar hamısı gözəl öz yerində, amma elm də öz yerində. Elm də öz yerində. Siz bir Peyğəmbərin və məsumlarımızın həyatına diqqət edin. Peyğəmbərimiz və bizim əziz məsumlarımız, hətta Həzrət Əli Əl. Səlam belə bir gecədə ki, bu gecə ki, axşam şəhadət gecəsidir, Həzrət Əli Əl. Səlam bu gecədə bu təkid olunmuş elm məsələsinə son dərəcə diqqət elədi. Hətta həmən gecəki şəhid olurdu. Həmən gecəki şəhid olurdu. Əmir Əl-Muminin əleyhissalam həmən gecədə şəhidlik yatağında elm və mərifət məclisini orada qurdu. Şəhidlik yatağında. Şəhidlik yatağını döndərdi elədi elm və mərifət məclisi. Öz əzizlərini, övladlarını, hamısını dəvət elədi. Başda İmam Həsən və İmam Hüseyin əleyhissalam olmaqla dəvət elədi və üzünü tutdu həm İmam Hüseyin əleyhissalama, həm İmam Həsən əleyhissalama. Təbii ki, gələcəyin ümmətin başında duran rəhbərlər İmam Həsən və İmam Hüseyin onlar idi. Onlara xitabən bütün ümmətə, bugünə kimi, bugündən sonra bütün ümmətə bəzi məsələləri çatdırdı həmən o gecədə. İmam Həsən əleyhissalamla İmam Hüseyin əleyhissalama buyurdu, usikuma bir təqvalla. İlk sözü, birinci sözü təqva oldu. Həzrət Əli Əl-Səlamın ilk sözü övladlarına və təbii ki, yenə də deyirəm, əymənin övladlarına olduğu imamların, digər imama, Peyğəmbərin imamları olan sifarişi əslində bizədir. Onlar olanın hamısını riayət edirlər. Usikuma bir təqvalla. Ondan sonra buyurdu, əllə təbğiyyatı dünya. Sonra başladı, dünya haqqında danışma, bu dünyada necə olun, mərifət kəsb edin, elmə gedin, bu dünyaya çox bağlanmayın. Hətta dünya sənin arxanca, ardınca gəlsə, sən ona bağlanma, sən ona meyil göstərmə. Həzrət Əl-İslam başladı, bu gecəki şəhid olan gecəsidir, elmi münazir eləməyə, elmi çıxış eləməyə, mövzu moizə eləməyə evlatlarına və bəşəriyyətə, insanlara. Və insanlara öyrətdi ki, dünyaya bağlanmayın. Baxın, bu gecə çox önəmli bir gecədir. Bu gecə Allahdan nə istəyək? Nə diləyək Allahdan? Mən hər zaman əziz qardaşlarımıza, bazılara, söhbət əsnasında, moizələrdə, belə çıxışlarda hamısını hər zaman deyirəm ki, hər kəsən öz tutumuna yetdiyi Allahdan nə istəsə istəyir. Amma Allahı kim nə qədər düşünə bilirsə, dərk eləyə bilirsə, ona yetdi, Allahdan da istəyir. Biri, məsələn, pul həddində, biri ev həddində, biri maşın həddində. Amma məsumlarımız Allahın öz həddində,
Allah'ın öz həddində Allah'ı dərk edirlər. Peyğəmbərin gözəl bir sözü yadıma düşdü. Peyğəmbər buyururdu ki, Həzrəti Əli, Əlican, Həzrəti Əlinin şəhənində, Əlican, səni mən və Allahdan başqa heç kim tanımadı olduğun kimi. Səni mən və Allahdan başqa heç kim tanımadı. Məni də sən və Allahdan başqa heç kim tanımadı və dərk eləmədi. Allahın özündə sən və məndən başqa Allahın olduğu kimi heç kim tanımadı və dərk eləmədi. Kəlama bax. Çox gözəl bir kəlamdır, dəyərli bir kəlamdır. Ona görə də onları bilməliyik, onları oxumalıyıq, elmimizi artırmalıyıq. Ən gözəl bu gecədə Allahdan nə istəyək? Hamımızın bir duamız var. Ay Allah, İmam Zaman ağanın zuhuruna təcil qərar verir. Gecə gündüz bunu dua edirik. Hər zaman dua edirik. Bu çox gözəl də duadır. İbadətlərin ən üstünü də İmam Zaman ağanı gözləmək. Bəs yaxşı, indi İmam Zaman ağa gəldi. Mən Elnur da ona layiq ola bilmədim. Necə olacaq onda? Ona görə də İmam Zaman ağa gələnə kimi özümü hazır eləməliyəm. Allahdan bunu istəməliyəm. Allahdan bunu dinləməliyəm. Necə eləyək ki, axırıncı son nəfəsimizə qədər İmam Zaman ağamıza sadiq ola bilək? Yəni, İmam Zaman zuhur elədi, mən də o zuhuru Allah mənə nəsib eləsə, mən də indi yaşadım, o zuhuru dərk elədim. Necə eləyim ki, imamıma sadiq olun? İstər zuhur dövründə, istər indiki qeybət dövründə. Fərqi yoxdur, İmam Zaman indi də var. Bizim gözlərdən pünhandır. Necə eləyim ki, İmam Zaman ağama sadiq olun, vəfadar olun? Necə eləyim ki, əsas məsələ düşmənə aldanmayım, satılmayım? Çox çətindir indi. Bu elə bir şəraitdə yaşayırıq ki, indi dünya elə bir vəziyyətdədir ki, çox çətindir bu məsələlər. Necə eləyək ki, düşmən bizi qorxudub sarsılda bilməsin, satın ala bilməsin? Allah Taala bunun yollarını bizə Qur'an-ı Kerimdə bəyan edir. Baxın, Maide surəsinin 54-cü ayəsində. Allah burada buyurur, 5 xüsusiyyət mümin üçün. Ki bu 5 xüsusiyyətə riayət eləsən, inşallah həm imamına sadiq olarsan, Allaha sadiq olarsan. Yəni, əsl müminə lazım olan xüsusiyyətlər var burada. Maide surəsi 54-cü ayəsində. Əlbəttə, indi bizim vaxtımız yoxdur, ona məhduddur vaxtımız ki, 5-ini də sayaq. Mən bir iki nöqtəni əziz bizim dəyərli tamaşaçılarımıza çatdırmaq istəyirəm. Buyurun. Ayədə buyurulur, ayənin əvvəlində buyurulur, mən ayənin hamısını oxumayacağım. Ya əyyuhəlləzinə əmənu. Ayə əmənu ilə başlayır. Əmənu nədir? Yəni, ey o kəslər ki, iman gətirmiş. Yəni, bizim əziz dəyərli tamaşaçılarımız, siz əzizlər. Biz hamımız iman gətirmişik. Amma nəyə iman gətirmişik? Önəmlisi də budur. İman Allaha gətirmişik, iman Qur'anına gətirmişik, iman Peyğəmbərinə gətirmişik. Ən mühüm məsələlərdən də biri, alimlərimiz bu məsələnin üstündə çox həssasiyyatla dururlar, buyururlar ki, iman əsas iki mərhələdə öz əlində tapmalıdır. Birinci, iman gətirmişəm ona ki, bu dünya müvəqqəti dünyadır, buna dərk eləməliyəm. İman gətirmişəm, ikinci, iman gətirmişəm ki, ahirət əbədidir. Bir, bu dünya müvəqqətidir, iki, əbədi olan ahirətdir. Buyururlar, əgər bu iki məsələni insan öz həyatında tətbiq eləyə bilsə, onu yaşada bilsə, onu təqviyyət eləyə bilsə, ərəb demiş, yəni gücləndirə bilsə, onu yetişdirə bilsə, inkişaf elətdirə bilsə, həyatda hər şeyə nail ola bilər. Yəni, çox rahatlıqda dünyasını verib ahirətini ala bilər yeri gələnlər. İnsan, mümin o kəsdir ki, mümin o deyir ki, elə ahirətini sata dünyasını alır. Mümin odur ki, yeri gələndə dünyasını versin, ahirətini qazansın. Bizim hamımızın, hər birimizin yaralı yerimiz aşura hadisəsidir. Bu günlərim ki, Əl-Əl-İslamın şəhadət gecəsidir, onun övladından deməmək olmaz. İmam Hüseyn Əl-İslamın hadisəsi, Kərbəla hadisəsidir. Biz hər zaman buna işarə eləməliyik. Kərbəla hadisəsi ən böyük məktəblərdən biridir. Əbədi olaraq yaşayacaq, qiyamətə kimi yaşayacaq. Mütləq, böyük bir məktəbdir bu. Bunu əgər biz dərk eləyə bilməsək, bugün heç bu qədər gecəsini dərk eləyə bilmərik. Bunu həzm eləyə bilmərik. Bunun izahını tapa bilmərik. Aşura hadisəsini canlandırın öz tamaşaçılarımız, siz gözünüzün önündə. Düşmən tərəf İmam Hüseyn və onun yarı ənsarı tərəf. Düşmən tərəfdə nə qədər insan, nə qədər döyüşçü, neçə min qoşun, İmam Hüseyn tərəfdə nə qədər? Tarixdə müxtəlif rəqəm yazırlar. İndi tamaşaçılar deməsin ki, bu nə rəqəmdir deyir, biz bunu belə işitmişik. Amma tarixdə müxtəlif rəqəmlər var. Yazırlar ki, düşmən tərəfdə, yəni İbn-i Ziyadın göndərdiyi, İmam Hüseynə qarşı göndərdiyi qoşun nə qədər idi? 30 min, ən aşağı yazan 30 min yazır. 70 min nə deyən var, hətta 120 minə kimi yazan var. 120 minə kimi yazan var.
bəs İmam Hüseyin Aleyhisselam tərəfinə qədər? Bizim məşhur rəqəm 72-dir. 72-dən az da yazan var, hətta 120 nəfər yazan da var. 120 nəfər, 120 min yox ha. 120 nəfər İmam Hüseyin tərəfdə, 120 min nəfər düşmən tərəfdə. Bilirsiniz bu bir nə deməkdir? Bəli, bir nəfərin müqabilində 1000 nəfər çıxır döyüşə. Bir nəfərin qarşısında 1000 nəfər döyüşçü çıxır. Sözüm bu rəqəmlərlə oynamaq deyil. Qeyri-bərabər müharibə. Əhsən. Məqsədim bu rəqəmlərlə oynamaq deyil. Sözüm bundadır ki, bu vaxta qədər biz hər zaman, elə biz özümüz ruhanilər, bizim əziz qardaşlarımız, alimlərimiz, məktəllərin yazdığını əsasən, hər zaman İmam Hüseyin əleyhissalamı çalışmışıq, İmam Hüseyin əleyhissalamın şücaətindən, İmam Hüseyin əleyhissalamın döyüşçülərindən, yara ənsarından, əskərlərindən söhbət açaq, onların şücaətindən, qəhrəmanlığından, onlardakı, onları xarakteristik eləməyə çalışmışıq. Amma bəs düşmən? Ya biz düşməni də tanımalıyıq. Onlar kim olublar? Onlar nəç olublar? Onlar necə olublar ki, aldanıblar, sarsılıblar? İmam Hüseyin kimi şəxsiyyətə qarşı çıxıblar. Bu, böyük, önəmli bir məsələdir. Mütləq biz düşmən tərəfi də mütali eləməliyik. Mütləq biz düşmənimizi də tanımalıyıq ki, bilək görək, onlar necə oldu ki, hansı xüsusiyyətlərinə görə oldu ki, bunlar aldandılar, azdılar. Yəni, pisi tanımasaq, yaxşını tanıya bilmərik. Yaxşını tanıya bilmərik və özümüz də o səhvə yol verə bilərik gələcəkdə. Və hardan məlumdur ki, hal-hazırda bəlkə elə özümüz də o səhvlərə yol veririk indi də. Ona görə də bilməliyik. Bugün bunu demək istəyirəm ki, bu düşmən tərəfinin ki 120 min nəfər deyək məsələ, 120 min nəfərin imanının hansı tərəfi zəif idi ki, İmam Hüseynə qarşı çıxdılar bunlar? Özü də bunu da bilin ki, tarixdə necə yazırlar? 120 min nəfərin içində bir nəfər də olsa Şam şəhərindən yox. Şam yəni Suriyadır, indiki Suriya. Suriyadan adam yox idi. Demək, Şam, Suriya. Suriya ölkəsində, indiki Suriyada bir nəfər də olsa adam yox idi. Çox az tarixçi yazır ki, bəli, bir nəfər Şamdan var idi, üç nəfər də Mədinədən. Qalan hamısı hardan idi? Küfədən. Küfədən. Yəni, İraqdan. Bilirsiniz, indi deyə, ola bilsin tamaşaçılarımız sual verir ki, bunun nə dəxli var məsələyə hardan olmağı? Əsas odur ki, bunlar pis iş gördülər İmam Hüseynə qarşı çıxdılar. Bəli, əsas odur ki, bunlar pis iş gördülər. Məqsədim budur ki, Həzrət Əli əleyhissalamın hakimiyyəti harda qurmuşdu? İmam Əli əleyhissalamın evladları İmam Həsən, İmam Hüseyin harda böyüyürdü? Küfədə. İmam Əli əleyhissalam öz hakimiyyətini Küfədə bərqərar eləmişdi. Bu da o deməkdir ki, Küfəlilərin hamısı Həzrət Əli əleyhissalamın kim olduğunu çox gözəl bilirdilər. Hansı məqam və sahib olduğunu çox gözəl bilirdilər.